ölkələrində aparılan təhlillərin nəticələri göstərir ki, insanların 90%-i yeni aldıqları paltarları yumadan geyinir. Vəziyyət demək olar ki, Şəkidə də eynidir. Əksər insanlar yeni paltar alanda onun təzəliyini, təmiz olduğunu düşünərək dərhal geyinirlər. Valla, hələ yumaq yadıma gəlmir, nə də evdən də məsləhət bilmirlər, elə pirama deyirlər ki, geyinlər. Üstün et çətiniz adı cırıb, əlimizdə geyinir. Yox, alırıq, təzədir deyə geyinir. Üzünə qalsak, yumuram, geyinirəm. Məmnun, yumuram, təzədir, təmiz, asıllar, məmnun. Bir iki dəfə geyir, sonra alıyorum. Anam mənə mağazadan paltar alanda yuyur və sonra geyirəm. Çünki orada bütün adamlar gəlir, əlinlərinə geyir və əllərinə zədə baxırlar, ona görə. Anam paltar alanda, amma yuyur, son geyinir ox. Sıramam o, çünki amma geyinir eləyir orada, çirkli olur, eləyir. Məncə yuyulmalıdır, amma indi nə bilim, yumuruq da. Halbuki yeni alınan paltarları yumadan geyinmək sağlamlıq üçün təhlükəlidir. Çünki mağazadakı geyimlər zərərli kimyəvi maddələrlə və mikroorqanizmlərlə dolu olur. Yeni geyimlərdəki təhlükəli kimyəvi maddələr geyimin istehsal edildiyi ölkədən asılı olaraq dəyişir. Həmin şirkətin sanitar gigiyena həkimi var, başqa məsləhətçi şirkətlər var və onlara rəy alınır. O rəy alınanda o pambıq, bütün materiallara vurulan o şux durması üçün dərmanlar, kimyəvi maddələr hamısının normal o nominasiyası var ki, insan bədəninə ziyan verə biləcək dərəcədə olmasın. Əgər yenə pis, yəni səliqəsiz keşidlənmə olubsa, ondan sonra qırışıqdırsa, çox nəm yerdə qalıbsa, yumaqdan sonra istifadə etmək, geyinmək daha məqsəd uyğundur. Yeni alınan paltarları yumaqla yanaşı ütüləmək də lazımdır. Bu zaman yeni geyimlərdə ola biləcək kimyəvi maddələrin qalıqları məhv olur. Həmçinin nəzərə alsaq ki, mağazadakı paltarlar müxtəlif insanlar tərəfindən geyinilir, baxılır, bu zaman onu yumaq vacib olur. Əks təqdirdə müxtəlif xəstəliklərə yoluxma halları qaçılmaz ola bilər. Birinci kontakt dermatit deyilən xəstəliklər var. Boyunda qızartı, sinədə qızartı, allergik. Bütün hər şey bədənin hiperhəssaslığı var. Allergik xəstəlik ola bilər, bədəni qarşına bilər, burnundan su axar, gözləri qızarar. Bu kimi hallar baş verə bilər, əlbəttə natəmiz paltardırsa. İndi insanla da ola bilər, hamıda olmasın, ancaq 5-dən bir adamda, 10-dan bir adamda bu fəsadda baş verə bilər. Uşaqların dərləri böyüklərə nisbətən daha həssas olduğundan uşaq paltarları alarkən bu məsələyə daha diqqətlə yanaşmaq lazımdır. Bu məsələdə əlbəttə ki, valideynlərin üzərinə daha çox məsuliyyət düşür.